Səni bəxş edənə qurban olum mən. Bu bəxşdən bizə niyə şayan olmur? Səlahiyyətiniz çatmır ona. Qəlb evim nigarandır. Nigaran olanların hansı bəla ilə üzləşdiyini yəqin bilirsən. Buyurun, Xudavəndi sizi də müjdələndirdi. Naqis bəşə, yaxınlaşın bura. Bəy, sanki Naqis sözü ilə həddinizi aşırsınız. Mənim xitabım Naqisdirsə, deməli Naqisdir. Əzaları böyük şəxsiyyət anımsadır. Dövrəsdə olduğum dövrlərdə mən də o təbəqədən sayılırdım. Bəs sonra nə baş verdi, bəy? Sovet hökuməti süquta uğradı. Bəy, Tanrıya onda da mən sizin fərqinizdə olmadım. Mənim əzalarımadır sizin fikrinizə bu. Siz heç fərqindəsinizmi, mən İbn kiməm? Ay bəy, mənim mükəlləfiyyətimdə üst-üstə yığılmış məsələlər var. Sizi gözləmək məcburiyyətində deyiləm. Bu Ləbu Şəkər Xatun kimdir? Yoldaşınızdır? Xeyr, o bizim xidmətimizdən istifadə edən müştəridir. Xanım, rica edirəm, nəqliyyat vasitəsinin içərisində qərar tutasınız. Vay, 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 vay. Əzası balaca olan adamın halı yamandır. Təməldən parıldadıcı vasitədən istifadə etmək gərəkdir. İlk dəfə anadan olmuş kim olacaq? Mən gecikirəm. Xanım, səbirli olmanızı rica edirəm. Davamlı şəkildə əqlimizə təcavüz etməyin. Bu pişik əzası oyunudur. Mənim maçlımı çirkaba bulaşdırmısınız? Zərif cinsin nümayəndəsinin səri küyündə belə ifadələr işlədərkən şərməndə olmursunuz? Zərif cinsin nümayəndəsi? Cihalət quyusunda batmış. Nitqim pərişan oldu. Mənim də. Siz bunun libasına fikir verin. Elə kimlərdir də bizim bəylər yanlış istiqamətləndirən. Biz də növrəsdə olmuşuq. Bizim səsimiz niyə baxsa, ətrafa biləndə olub ki? Nə növrətdədir o? Mən ondan daha təravətli növbaharam. Bəy, 5 övladım var, məni əff edin. Ailəmin, uşaqlarımın başına təfav edin. Bəs siz bu ayaq hələ də dərinməmiş gül olduğunuzu deyirdiniz axı. Nə edəydim? Deyəydim ki, bu bağı çoxdan tapdalayıblar. Gəlin, ətrimə baxın. Bir dəqiqə. Mən mükəlləfiyyətində bir neçə əyalət olan bir insanın övladıyam. Rica edirəm, mənim nəqliyyat vasitəmi həyata qaytarın. Ya Xudavənd aləm, burada nə baş verir? Siz kimə aid olaraq burada təyyül ərz etdiniz? Qardaş, şəcərəsi Tanrının qəzəbində tuş gəlsin yalan deyənin ki, bu maşının 20 min dirhəm xərci var. Xahiş olunur, burdan külək kimi qeybə çəkiləsiniz. Ey zəmaat! Burada insan kəsirlər, qətlə yetirirlər, müxtəlif hərəkətlərlə zorakılığa məqbuz qoyurlar. 50 dirhəm versən, susma haqqımda istifadə edir. Mən xidməti nəqliyyat vasitəsinin sürücüsüyəm. Bəs bu nəqliyyat vasitəsinin sahibi kimdir? Bəy. Qan ətrini bütün tənimlə hiss edirəm. Eyni 43-cü il kimi qan ətri pərvanə təki dövr edirdi. Siz savaşda olmuşsunuz? Nə baş verir burada? Zənnimcə yoldaşıdır. Başqası ilə qəfil yaxalayıb. Deyir yoldaşıdır. O şəxslə qəfil yaxalayıb. Bu nəqliyyatın 100 kilometrin tamamında sərfiyyatı nə qədər? Ey bəşər evladları! Pünhan olu doyanada! Ay şəhər əhli! Nəyi seyr edirsiniz? Axı nə vaxta qədər bizi bu fədallar rişqənd etməlidir. Ey bülbülü qütsi, nə giriftarı qəfəssən, sındır qəfəsi, tazə gülüstan tələbin. Ay şəhər əhli, mürəqqəs olun. Siz də bu bəyin maşınına bir əmzam bulun. Bəy, belə olar, hayf gec qarşılaşdıq. Sizinki qarşılaşdığınız bəy var. Siz ona qarşılaşmaq deyirsiniz. Ümumiyyətlə, mən mütəxəssisə müraciət etmək istəyirəm. Rica edirəm, buyurun. Ey atamın qardaşı,
Zähmet olmasa bir bura dikkat edin. Benim halı perişanım necə olar? Haberde sətin bir şey gönder. 20-30 dinam. Onda olacak Bağı Gülüstan. Bir dakika. Ey bizi səhər rüyadan oyadan insan. Buyurun bəy. Zähmet olmasa baxın deyin görək. Təmir üçün nəzərdə tutulan büdcə təxminən nə qədər olar? Təxminən 15 min dirhəm. 15 min dirhəm? Bəli. Bir dəqiqə. Ay bəy, mən bu məhsənin mütəxəssisiyəm. Ama mən sizin ömrünüz qədər təcrübə yəsiyəm. Mən sizlə eyni müstəvidə qərar tutmayacağım. Mən radyolarda mehman olan dəyərli bir şəxsiyyətəm. Ama bu mənim üçün az fərq edir. Sizin mehman olduğunuz radyonun tərkibindən asazlıq var. Siz artık ağzınıza gelen danışın. Ben size, ben size haberdarlık edeyim. Hayır, siz diyen kimi de. Yok, sersiniz. Siz artık ağzınıza gelen danışın. İddialar boş çıktı. Münakişe yaşanmadı. Menziline taraf mürekkes ol. Kaka, vallahi görmedim ya.